Salam bilirik sizlər, əziz qonaqlar. Hörmətli qohumlar, hörmətli dostlar, xoş gördük sizləri bu gözəl gündə. Bu gözəl toy məclisində. Bəyimiz gəlimiz xoşbəxt olsun deyək. Valideynlərin, doğmaların, əzizlərin, qohumların gözü aydın olsun. Xətrini çox istədim insan, nəinki mən. Qaqalım şəhərində hörmətli sayılıb seçilən insanlardan biri olan Nuru dayı gözün aydın olsun. Allah bu gözəl balanı, balalarını xoşbəxt eləsin inşallah. Nuru dayı çox gözəl, dəyərli insandır. Hər bir işə, hər bir sözə dəyər verən insandır. Gözün aydın olsun. Anamızın da gözü aydın olsun. Bir sözlə, hər iki tərəfin gözü aydın olsun. Samir qardaşımızı salamlayıram. Maqa qardaşımızı salamlayıram. Onlara da göz aydınlığı verək, mübarək olsun. Siz yığmışsınız bu məclisə hər kəsi. Bəy, taxtımız, tacımız mübarək. Bir dünyanın iki gözəl insanı. Bu sevdanız, amalınız mübarək. Hər səhərə xoş açılan dan deyin. Hər səhərə xoş açılan dan deyin. Bir-birinizə sultan deyin, xan deyin. Ömür boyu can eşidin, can deyin. Xoş üzümüz, cəmalınız mübarək. Gül balalar, gül işıqsız bu yurda. Gül balalar, gül işıqsız bu yurda. Tanrı verən cüt aşıqsız bu yurda. Elşan demiş, yaraşıqsız bu yurda. Elşan demiş, yaraşıqsız bu yurda. Libasınız, al şalınız mübarək. Xoş üzünüz, zamanınız mübarək. Bəy gəlin, xoşbəxt olasınız, qoşa qarayasınız. Ürəyiniz istədiyi qədər xoşbəxt olasınız. Əziz qonaqlar, əziz insanlar, bu günə sevinib gələn insanlar, gəlin bəyimizi, gəlinimizi ürəkdən, layiqli gül alqışlarla təbrik eləyək. Gözlərimdən axan qəmli yaşım var. Həyatda bir vəfalı sırdaşım var. Mən fəxr eləyirəm mənim canlara dəyən Niyaməddin kimi qardaşım var. Niyaməddin qardaşım da salamlayıram. Həmişə toylarda görüşək, ay Niyaməddin. Bu sənəti bir yerdə öyrənmişik, bir yerdə Allah üstadımız Saqif əmiyə can sağlığı versin, ruhu şad olsun Səid müəllimində. Bizi yaddaşlara yazan, tarixlərə köçürən. Sevirdə nömrə bir sayılan Bəhruz qardaşımıza, BG Production, eşq olsun. Maşallah olsun, YouTube da səninlə danışır, məlum Sırqut da, Sevirdə səninlə danışır, xeyirli olsun. Ha, biraz narahat adam var burada. Ay Ramiz, qadan alaram. Bir narahat adam var, onunla yol tapmaq, söz danışmaq çətindir. O da kimdir sizcə? Bir adam var, o da nisbidir. Qəlbinə dəlmədəm, ay nisbi, harada oturursan yerin rahat olsun. Amma bir yerdə gəlmişdik, gərək bir yerdə də oturardıq. Yəqin maşını satmaq istəyir, nəsə klient tapırsan. Xeyirli olsun, işin avan da olsun. Bir aşıq hava soxuyaq, ay Niyaməddin deyirəm. Arxasınıza da qonaqları, qohumları rəqsə dəvət eləyək, icazənizlə.
havalanım vətənə tərəf. Bir ana laylası istəyir çöllüm. Çövrəlmiş bir uşaq qəlbinə dönüb. Bir ana laylası istəyir çöllüm. Yarpaq kimiyəm. Param parça olmuş torpaq kimiyəm. Bayramız isim məyir canım çılpaq kimiyəm. Bir ana laylası istəyir çöllüm.
Yalvarsaydım anam, olar mı dünya? Anam tek kaygıma kalar mı dünya? Hayırlar, hayırlar bu gürbet elde bir ana laylası çalar mı dünya? Bir ana laylası ister çöngün. Çövrelmiş bir şah kalbine dönür. Bir ana laylası ister çöngün. Ay sağ olun, var olun. Analı dünyamız eşk olsun. Güzel günümüz mübarek olsun. Anamızın da göz aydın olsun. İbrahim, icazənlə qonaqlar rəqsə dəvət eləyək mi, zəhmət olmasa? Təbii ki. Əlbəttə ki, bəyimiz gəlinimiz başda olmaqla.